Dünənləri bu bəli, məlumat çox yayıldı. Gündəmə bomba kimi bir mövzu düşdü. Hüseyin Cavadzadə adında bir cavan oğlan, gənc oğlan yazdı ki, Hacı Zeynalabdin Tağıyevin Parisdə yaşayan nəticəsi Bakıya mənim gəl. Dəyərli dostum, qardaşım Alban Bakıda qonağımızdır. Və biz də bundan istifadə edərək Albana dəvət etdik efrimizə ki, gəlsin bizimlə söhbət etsin, bir balaca öz təəssüratlarından bölüşsün. Bəli, bu o deməkdir ki, Alban Klod görkəmli xeyriyyəçi, azərbaycanlı xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin nəticəsi Alban Klod bugün bizim səhər efirində ekskluziv olaraq ilk dəfə Azərbaycan telemekanda Alban Klod Tağıyev. Tağıyev, bəli, bizim efirimizdə qonaqdır. Həmçinin bizim tərcüməçi dostumuz Elşad Yusif bəy də bizim qonağımızdır. Bomətən. Bienvenue. Nous sommes heureux de voir de notre programme. Vous parlez très bien français, merci beaucoup. Merci beaucoup. Tamam dedi. Sualları Elşad bəyə sən ünvanlayacaqsan. Xoş gördük. Təbii ki, istərdik sual verək ki, ilk dəfə Azərbaycana gəlirsiniz. Welcome to Baku. We want to start with the first question. Is it your first time in Baku, in Azerbaijan? Yes, it's my first time in Baku and it's a great pleasure to be here. Bəli, ilk dəfə də Azərbaycandayam və bu mən üçün çox xoşdur ki, mən buradayam. Belə qısa yox, biraz uzun uzadı Azərbaycan haqqında, Bakı haqqında danışın, zəhmət olmasa. They're asking, like, can you talk about Baku, about Azerbaijan, for your first impressions about here? It's really modern country, modern city, really pleasant to live in. And there are like several, there is all the parts of history in it, like Middle Age, European Quarter, and Flame Tower, so more modern. And it, like, I really like the European part of the city. It really looks like Paris. Hansı ki vaxtında Tağıyevin Azərbaycanda tikdirdiyi binalar ki var, onları görüb mü, yaxud da gedəcək mi onları görməyə? Yandı, tərcüməsində cavabı nə oldu? Həyəcanlandım. Cavabı almadan elə gedir. Çox bəyəndim Bakını, çox müasir, çox müxtəlif, modern bir şəhərdir. Amma modernlikdən əlavə burada bir neçə tarixi görmək olur, eyni anda, bir yerə dayanaraq bir neçə tarixi görmək olur. Orta əsrlər, müasir Avropa və lap müasir dünya mədəniyyətini, dünya tarixçəsini görmək olur burada. Necə ki, mərkəzində olan da o tarixi binalar sanki mənə Parisi xatırladır. Paxinlə oxşayır da belə. Paxinlə çox oxşardılar. Və yaxud da ki, Flame Towers, bu alov qürələrinə baxsaq, o da ən müasir dünyanın bənzəyən bir şəhəri göstərir. Sizin sualınızı gözləyirsə, she's asking, have you seen the buildings or architecture where from Tağıyev's time. Have you visited any of those buildings? I didn't visit them because the museum is being repaired, but I saw from the outside and I was really blessed because someone put flowers. The first day I came, there were no flowers on his statue. And the other day, there were flowers, so someone put flowers. Bəli, görmüşəm o binaları. Düzdür, içərisində olmamışam, çünki bəzi muzeylə hazırda təmir olunur, onun qədər içə girmək olmur. Amma köldən görmüşəm çoxsunu və çox xoş bir hadisə baş verdi ki, birinci gün gedəndə o binada heykəlin qabağı boş idi, sadəcə təmir gedirdi. Amma ikinci gün gedəndə orada gördüm, güllər var artıq, heykəlin qabağına kimisi gül qoyub. O demək ki, hələ də o sevilir, hələ də ona hürmət. Çox sevilir hətta. Everyone loves him. Deməli, belə bir məsələ var, belə Hacı Zeynalabdin Tağıyev o vaxtları Almaniyaya gedir. Bir azərbaycanlını restorana buraxmırlar ki, pulu yoxdur adamın. Baxıblar ki, əlbisəsindən filan ki, o qədər də varlı adam deyil. Bunu buraxmırlar içəri. Nəticə etibarilə Hacı Zeynalabdin Tağıyev gerib içəri, böyük məbləğdə pul ödəyib ki, bundan sonra 100 ildə keçəcək və azərbaycanların burada hesabını ödəmişəm. Zəhmət olmasa, sual verin, Alban bu söhbətdən xəbər var, yoxsa yox? There is a kind of a fairy tale story that happened that we all know in Azerbaijan. That in Germany, one of the restaurants, so one Azeri guy goes there, but they don't allow him to enter because he looks poor. And then it's like, oh, you are so poor, you should not get in because you cannot pay. And Tağıyev hears about this story, goes to that restaurant and he pays huge amount of money. And he says, okay, I'm paying for 100 years. Whoever Azerbaijani comes here, it means I paid them
before they arrive, so let them eat. Have you heard this story? Yeah, I've heard the story, and we were discussing about it yesterday with family. We are talking about because we want to know if it's true or if it's false, and also the statue of Taguieff in Edinburgh. So we don't know. We don't know, but I don't think it really matters if it really happens or not, because I think it's really something that Taguieff could have done, and it's really like. Alban dedi ki mən hər gün o restorandayam. Ostatla yemişlər. Yoxdur, eşitmişdik biz de bu barədə. Hətta dünən biz ailə ilə oturub söhbət elədi, müzakirə elədi. Görəsən, həqiqətən bu hekayə düzdürmü? Amma əslində bu hekayənin düz olub-olmaması vacib deyil. Əsas odur, insanların da beynində necə onun yaxşı, necə xoş məramı olduğunu xatırlamaqları vacibdir. Ki insanlar onu həqiqətən də belə xatırlayırlar. Hətta Almaniyanın hansı şəhərində? Which city they have? His statue? Maybe in Edinburgh. Edinburgh. Mən istəyirəm ki, bir daha tamaşaçılar, yeni qoşulan tamaşaçılarımıza xatırladaq ki, bu günləri qonağımız Alban Claude Tağızadə də, hansı ki Hacı Zeynəbun Tağıyevin nəvəsi, nəticəsidir daha doğrusu. Bu günləri Bakıda da biz onu qonaq çağırmışıq. Buyurun, bax. Artıq gəlib. Gələndən etibarən qohumlarla, qalan qohumlarla görüşübmü? Və neçə gün qalacaq? Məqsədi nədən ibarədir? Hamısını soruşun. Niyə gəlib? Bu arada neçə yaşı var? Onu da soruşun. So, first question is that since you came here, so you met the family members, yeah? How was that meeting? How was it? And another question is that the reason you came here, what else you want to do here? How long will you stay here? And she asked especially, how old are you? I'm 25. 25 yaşı var. The other question was about meeting the family. Yeah, the meeting family was really warm. In France, I was just talking with one cousin, Nazim Abdullayev, and then I came to the house and I saw like 40 members. There were him, the family, and all the family. And we had a traditional Azerbaijani dinner, so it was a real pleasure for me. Çox yaxşı bizi qarşıladılar. Çox istiqanlı qonaqlarla qarşıladı bizim qohumlarımız. Mən bir nəfərlə danışırdım deyə orada olanda. Aman, yəni Nazim Abdullayev adı qohumu ilə danışırdı. Amma bura gələnə deyə 40 nəfər, 40 nəfər bütün qohum əqrəba yığılışıblar və deyə çox gözəl mən qarşıladılar, söhbət elədi. Böyük bir masa açdıq, Azərbaycan milli yeməklərindən yemək yedik. Çox yaxşı deyə söhbətimiz keçdi bizim. Hansı yemək ən çox xoşuna gəldi? Which food did you like most? It was dolma. Dolma, ha. Dolma. Üçbacı dolması, 100%. Yox, yarpaq dolmasıdır, mənəcə gəlirəm. Soruşum, yarpaq da yoxsa üçbacı da. Which dolma? What kind was it? It was lamb, I think. Lamb, but was it, where was it wrapped? Was it in a grape leaf or was it in a... Aubergine, tomato. Sən lazım edin, bax. Yaxşı, gənə keçək deyil gəlir. Yeah, it was a roll up. Onda şey... Yapaq. Siz soruşun, Dəhmət Amasa, neçə gündür buradadır? How long are you here already? I'm here until Sunday evening. And it's been how many days you are here already? It's been like since Monday. Birinci gün gəlib, bugün üçüncü gündür, dördüncü gündür və bazar gününə qədər buradadır. Babanın tikdirdikləri binalara görüb, yoxsa binalardan xəbər görüb? Onu soruşdu da. Gördü, amma deyir, içəri girə bilmədim. Sadəcə girə bilmədim. Hə, təmir falan gedir. Son sualımı alayım. Azərbaycanca nəsə bilirmi? Hansı sözü bilirmi? Last question. Do you know some Azeri? Any word in Azeri? No, not really. Salam. Yes, salam. Sabahınız xeyir. Nə var, nə yox. Yavaş, yavaş. Hər halda, təbii ki, bizə maraqlı gələn məsələlər var da, söhbətlər var ki, biz onu çeyir. Babadan nəsə qaldıb mı, yoxsa yox? Nə olaraq, yəni? Miras olaraq. Miras olaraq. Saat, nə bilim, qeyim, hansı aksesuar var mı belə bir şey ki, veriblər Albana? Bəlkə bu dəfə gələndə. He's asking, is there any specific item that's left from Taguieff for you? Did they give you anything like it? It could be watch, it could be bracelet. No, there is no more items because it's things that you lost first when you go into exile. But photos, yes. Yoxdur, heç bir əslində əşya deyən bir şey qalmayıb. Çünki əgər sürgünə gedirsə bir insan, yəni ən çox istədiyin şey əşyalardır. Heç nə qalmır səndə. Amma şəkillər qalıbdır, yalnız foto şəkillər. Tarixçidir, səhv etmirisə Alban, hə? You are a historian, right? Yeah. Bəli, bəli. Hər halda, çox gözəl hissdir ki, doğrudan da Azərbaycanın ən böyük xeyriyyəçilərindən biri olan Tağıyevin nəticəsi ilə bugün söhbət etmək burada doğrudan da çox fərqli hissdir. Zəhmət olsa ötürərsiniz. It was great that the grandson of
Tagiev, who is like one of the most popular Azerbaijani men, is here, and it was great to talk to you. It was a great pleasure. Thanks for coming. Tez gel Azerbaycan'a Alban. It's my pleasure, and I'm really happy to meet Azerbaijani first time. Bizim mənim üçün çox xoşdur və çox şadam ki, birinci dəfə də olsa Azərbaycana artıq gəlmişəm və artıq gələcəm yenə. İnşallah. Gör necə gözəl ölkədir ki, artıq Bakıya gələn kimi dərhal televiziyada dəvət elədi. Yəni, look, belə look how beautiful this in Azerbaijan, that you came to Azerbaijan and you are already in live in a TV. Yeah. I really think no one in family would expect that. Heç, bizim ailədən heç kəs bunu gözləməziydi, amma həqiqətən belə bir şey baş verdi. Yəni, ictimai televiziya bunu eləyir. Açıqa ictimai televiziya bunu eləyir. Minnətdarıq, təşəkkürlər, Alban, təşəkkürlər. Sizə dərin təşəkkürümüzü bildiririk ki, bizə yardımcı oldunuz. Minnətdarıq. Bəli, bir daha xatırladaq ki, qonağımız Hacı Zeynalabdin Tağıyevin nəticəsi Alban Claude Tağıyev idi. Ekskluziv olaraq Sabahın Xeyir Azərbaycan üçün gəldi, qonağımız oldu. Gəlin elə təqvimi izləyək, daha sonra bura qayıdacaq.